Dalaşanları gördük. Oy, oy burada. Ürək gedənləri gördük. Zombiləri gördük. Ayaqqabını gördük. İnsanlardan ibarət bataqlıq da gördük. Hər şey gördük, bir dənə etika görmədik. Dünən Park Bulvarda yaşanan videolara baxanda Parfümer filmi yadıma düşdü. Azərbaycan! Azərbaycan! Bir anlıq elə bildim ki, filmdə kimi Hüseyni yiyəcəklər. İlk baxışda sevdiyi blogerə daha da yaxın olmaq üçün əllərini uzadan sevinən fanatları görürük. İnsanların üzlərinə fikir versəz, görəcəksiniz ki, yetərin zəziyyət çəkən gənc var orada. Təkcə gənc yox. Xala Titanikdə də elə bir, yoxa çıxdı birdən. Xalan günahı nə idi orada? Təkcə xalan yox. Biz bilirik ki, bir çox insan xala kimi Hüseyni görmək üçün yox, sırf ehtiyacdan gedib ora. Mən qətiyyən heç kimi qınamıram. Vəziyyətimiz bəllidir. Mən indi bundan yox. Təşkilatçıların məsuliyyətsizliyi, məsələyə ciddi yanaşmamaqları və bəzilərin özünü idarə edə bilməməsinə toxunmaq istəyirəm. Siz bilirsiniz ki, 3 il əvvəl bu yaşanıb. Niyə önləm almırsınız? Mütləq yol açmaq üçün insanları itələmək həddinə çatmalıdır be. Bu adamın başqa fan görüşlərinə də baxdım. Dəmir barikadı deyilən bir şey var. Niyə ondan istifadə edilmədi? Niyə bu səviyyə çatmalı idi ki? Qamçıla məni, gecə səhərə çatana qədər qamçıla məni. Bəlkə də əllərinə uzadanlar telefon yox, kömək istəyənlər idi. Dalaşanları gördük. Oy, oy, burada. Oy. Anamın dalaşanı. Ona da, ona da, oy, bula. Xana düşdü səni. Balacı uşağın. Ürək gedənləri gördük. Zombiləri gördük. Ayaqqabını gördük. İnsanlardan ibarət bataqlıq da gördük. Hər şey gördük, bir dənə etika görmədik. Şalvarın keyfiyyətini yoxlayır bu, neyir bu? Bəlkə burada gizlədib, yaxşı sirkələsəm telefon düşər. Adamın əlləmədiyiniz yeri qalmadı. Keçən dəfə bu videonu gördüm, adam su içmək üçün maskasını salır və polis ona cərimə yazmaq istəyir. Ya mən su içdiyim yerdir, niyə cərimə yazırsınız? Ya bildim, mən su içirəm acamaq, nəyək burada cərimə yazır. Mənim maskam varsa, mola daxil olmaq üçün vaksin pasportum varsa, mən su içmək üçün maskamı endirirəmsə, mütləq mənə cərimə yazılmalıdır. Oturub yeyib içmək olar, amma ayaq üstə bunu eləmək olmaz. Bunun çarəsini mən tapmışam. Açılıb bağlanan stollar. Özünüzə bir dən belə stol alırsınız. Nə vaxt yeyib içmək istəsiniz, açırsınız stolu, oturursunuz, yeyib içirsiniz. Heç kim də sizə cərimə yazmayacaq. Buna ilişmək absurddur. Yox, buna ilişib də buna ilişməmək daha da absurddur. Əgər sizdə bulin dolları varsa, siz milyoner olacaqsınız. Bəssidə, bəssidə, bəssidə. Bu dollar videoları ömrümə oturdu da, buna necə inanmaq olar? 2010-cu ilin bir dolları varsa, siz milyonersiz. Qaqa, 2010 yoxdur, amma 2009-un qutu kimi bir dolları var. 30 min verə apar. Nə 30 min? Niyə 30 min? Real alacağı indirim var. 1 dollar 2010-cu ildə çap olunmamışdı. Varsa da qəpik formasındadır. Və onun böyük hissəsi misdən ibarətdir. Misdən ibarət olan şeyə kim sənə 30 min versin, kim sənə 70 min versin? Kesən əvvə biri sənə nə deyir? Filan ilin dolları 1 bitcoin dəyərində olacaq. Dəyəri 60 min dollara qalxan bitcoini kim 1 dolları versin? Niyə versin? Siz niyə TikTokda gördüyünüz hər şeyə inanırsınız? TikTok özü ciddi platforma deyil, 95% kontentin özü zarafat məqsədlidir. Sizlə zarafat ediblər. Ümid edirəm, heç kim dəyərindən artıq pul verib dollar almayıb. Alıbsa da keçmiş olsun. Çəkdiyən Orxan. Alo. Qaqa, sən dollar satırdın. Nədənəsən 10 manatdan verə bilərsən mənə? 20? 15 ilə razılaşaq da. Hamısını özüm alacaq. Üçüncü mövzumuz poz qazan. Bir şeydə uduş varsa, bilin ki, soxuş da var. 28 tərəfdə nə qədər poz qazan var. Demək olar ki, tez-tez o tərəfdən keçirəm və bəzən eyni adamları görürəm. Xərclədiyiniz pula dəyib yəni? Dəyməyib, yox. Bəs onda niyə hər gün alırsınız? Nə bilim. Qardaş, bəxtin gətirmədisə, bırax başını. Niyə dirəşirsən? Çünki göstərirlər ki, filan kəs güyə 10 min uddur. Bir nəfər qazanırsa, bilin ki, 10 min nəfər qazanmır. 10 min nəfər nədir? Gəlin sizə bir dənə bu paylaşımı oxuyum.
Azər Lotereya bildirir ki, 60 milyon ədəd 1 manatlıq qızıl 5 lotereya biletləri satışa buraxılıb. Bu 60 milyon biletdən cəmi 12 biletə 25 min manatlıq böyük uduş var. Yəni, sizin bu lotereyadan 25 min manat qazanmaq ehtimalı 5 milyonda birdir. Buna nə deyərlər? Buna deyirlər voz. S-klasım var idi, nə bilim, 2 dənə evim var idi, hamısını satdım, qoydum bura. Qardaş, sən evin maşının var idisə, sən bu lotereyada nə gözlürdün ki? İyun ayının 10-undan 20-sinə kimi 60 min pul üzmüşüm. 60 min poz qazana verə bilən insan yəqin ki, 1 milyon udmaq istəyib. İndi poz qazanda 1 milyon udmağın ehtimalını siz özünüz hesablayın. Bugün danışdığım mövzular hamısı eyni nöqtədə kəsişir. Pul, çarəsizlik, son ümid. Mən də bir çoxları kimi qınaya bilərdim ki, iPhone-lara görə görün özlərini nə yerə salırlar və yaxud da hansı ağlı başda olan adam poz qazana bu qədər pul verir. Hamı eyni şeydir. Heç kim problemin kökünə fokuslanmır. Niyə belədir? Nə bilim. Biraz da bunu düşünün. Sağ olun. Buna deyirlər voz.